Bizdə artıq Sovet dövründən sonra əkin torpaqlarının təxminən 40% şoranlaşmaya məruz qalaraq dövriyyədən çıxıb. Dəhşətli bir vəziyyətdir. Az qala yarıya yaxın torpağımızı itirmişik. Niyə su melioriasiya işləri görülməyib, kanallar çəkilib suvarılmayıb, torpaq kultivasiya işləri aparılmayıb, yenilənməyib. Yəni bu torpaqlarımızı itiririk. Deməli, burada məsələ nədir? Bu təsərrüfata suyun istifadəsi kobud variantlarda olur. Bayaq dediyim kimi çaylardan çox su götürülür. Sonra torpaq kanallardan gedib təsərrüfata çıxana kimi itkilərə məruz qalır. Günəş buxarlandırır və deməli torpaq kanallar suyu çəkir. Yəni bu artıq təsərrüfatın ehtiyaclarını ödəmir. Çoxlu itkilər var, suvarmada xüsusilə çoxlu itkilər var. Yalnız bəzi yerlərdə artezan suları deməli yaxın məsafəyə verir. Artezanla götürür, elə yaxındakı ərazilər suvarılır deyə uzun müddət getmir. Yolda su itmir. Orada isə su nədə itir? Su arxlarla təsərrüfatlara yönəldiləndə torpağa çox hopur, altına çox su gedir. 10% bitkinin özü ətrafının təmin edir, 90% isə aşağı gedir. Yəni bu dediyim kimi damcılı çiləmə suvarma sistemləri, qənaətsiz sistemlər tətbiq olunmayanda belə bir itkilər baş verir. Bunun da tətbiq olunması ancaq subsidiyalaşmalıdır, kreditləşməlidir. İnsanların imkanı yoxdur 20 min, 30 min, 50 min verə o sistemi qura 5 il. Elə yəni bahalı sistemdir. Bahalı sistemdir, baha başa gəlir. Aha. Ona görə dövlət bunun üçün xüsusi kreditlər verməlidir banklar. Uzun müddətli, güzəşli, faizsiz kreditlər verməlidir sahibkarlara. Bəli. Nadir adlı dinləyicimiz yazır. Öncə suvarma mədəniyyətimiz formalaşmalıdır elə mövzu ilə. Mövzu ilə əlaqədir. Düşünürəm ki, bundan sonra bu su itkisini qarşısı alınar. Çünki ən çox suyu kənd təsərrüfatında itiririk. Kiçik bir tarlanı suvarmaq üçün saatlarla su sərf olunur. Evdə bir ildə sərf etdiyimiz su bir neçə saatda çöllərə axıdılır, israf edilir. Bütün təsərrüfatçılara suvarmaq üçün damcı üsul. Eynən Aynen. sizin danışdığımız mövzudur. Məcburi olmalıdır, deyir hətta yol bu dinləyici. Çünki insanın pulu yoxdur, siz necə məcbur edə bilərsiniz? Dövlət başqa ölkələrdə kredit verir, stimullaşdırır və yaxud o sistemi ona verir. Uzun müddətə 5 ilə 10 ilə aybay az-az o puldan ödəyir. Aha. Ya sistemi verir, ya da ki pul verir o sistemi qurmaq üçün. İnsanlar bunu eləyə bilməz. Kasıb kəndli necə 20 min, 30 min, 50 min xərc çəkib o sistemi qura bilər. Bu mümkün deyil. Burada dövlət maliyyə ayırmalıdır. Damcılı çiləmə və s.